Chicago Xalq Sağlamlığı Departamentinin komissarı Allison Norvadi koronavirusun Omicron ştamının ən çox görülən simptomunu açıqlayıb. Boğaz ağrısı müsbət COVID-19 testinin nəticəsindən əvvəl Omicron variantının əsas simptomunu göstərə bilər. Mütəxəssis grip və soyuqdəymə əlamətləri olan insanları infeksiyanın əksi sübut olunana qədər koronavirusa yoluxduğunu düşünməyə çağırıb. Rusiyalı terapevt Yaroslav Aşıqmin qeyd edib ki, Omicronun digər ştamlardan fərqləndirmək üçün spesifik simptomları yoxdur. O qeyd edib ki, bunun üçün eləcə də ümumilikdə koronavirus infeksiyası üçün qoxu qabiliyyətinin zəifləməsi xarakterikdir, həm də bu qoxuların və dad bilmənin yoxa çıxdığı bir vəziyyətdir. Bu yüngül soyuqdəymədir. İlk növbədə zəiflik, halsızlıq, titrəmə, hərarətsizdir. Mədə-bağırsaq traktından simptomlar ola bilər, yəni ishal, Əzələ ağrısı, öskürək, burun axması da bura daxildir. Mütəxəssis onu da qeyd edib ki, peyvənd olunmuş insanlarda yalnız qısa müddətli qızdırma və üşümə müşahidə oluna bilər ki, bu da bir neçə saat və ya günlərlə davam edə bilər. Onun sözlərinə görə, elə ertəsi gün insan özünü tamamilə sağlam hiss edə bilər. Ancaq başqalarına yoluxdura bilən virus hissəciklərini ətrafa yaya bilər. Alerqoloq immunoloq Vladimir Balibokun sözlərinə görə, Omicron ştamı üçün tənəffüs simptomları, o cümlədən şiddətli boğaz ağrısı, burun tıxanıqlığı və quru öskürək xarakterikdir. Bundan əlavə, xəstələrdə qızdırma, zəiflik və baş ağrısı müşahidə olunur. Mütəxəssis onun da əlavə edib ki, eyni zamanda xəstələrdə beyin dumanlanması, qeyri-müəyyən və qeyri-səlis düşüncə müşahidə oluna bilər. Bu, Omicron variantının beyinə təsir edə biləcəyini göstərir.